1992-ci ilin fevralın 25-dən 26-sına keçən gecə. Qarlı, boranlı, şaxtalı, soyuq qış gecəsi. Sovet imperiyasının caynağından yeni qurtulmuş Azərbaycanın uçqar bölgələrindən biri olan Xocalı. 7000-dən bir qədər çox əhalisi olan və hər tərəfdən ermənilərin mühasirəsində gözdən, könüldən uzaq, köməksiz qalmış bir şəhər. Cəmi 500 metr uzaqda körpələr öz analarının qucağında mışıl-mışıl yatırdılar. Uşaqlar isti evdə öz oyuncaqları ilə oynayırdılar. Cəmi 500 metr uzaqda məktəblilər sabahın dərsini hazırlayırdılar. Cəmi 500 metr o bir tərəfdə. Xocalıda isə həyat tam başqa idi. Xocalıda o axşam körpələr öz analarının qucağında mışıl-mışıl yatmırdılar. Donmuş, qana bələnmiş kiçik vücudları qaranlıq qarlı gecənin qucağında heykəlləşmişdi. Uşaqlar isti evdə öz oyuncaqları ilə oynamırdılar. Aldıqları güllə yarasından ölən kim, huşunu itirən kim, qışın soyuq və vahiməli gecəsindən bağrı yarılan, meşədə tək, tənha, ora-bura vurnuxub bir şey anlamayan, anasını, atasını axtaran kim, qurd-quşa yem olan kim. Məktəblilər sabahın dərsini hazırlamırdılar. Ölüm imtihanı verirdilər. Xocalıda uşaqların həyatı güllələnirdi. O zaman cəmi 4 yaşında olan Mehdi Əliyev. Elə bir dövr idi ki, uşaq ağlı ilə müharibənin nə olduğunu anlamırdı. Hər gün eşitdiyi güllə səsləri ona çox adi gəlirdi. Həmin axşam ölümdən qaçmaq üçün Mehdigil Xocalıdan ailəlikcə çıxırlar. Ata, ana, iki qardaşı ilə Mehdini babası kürəyinə alaraq meşəyə qaçır. Ancaq ermənilərin güllə baranından sonra Mehdi babasının kürəyindən yerə düşür. Ağlaşma və qışqırıq səsləri. Ətrafdakı vahimədə adamlar sağa-sola qaçışır, hərə bir cür xilas olmağa cəhd eləyirdi. Mehdi nə olduğunu anlamır. Yerindəcə donub qalır. O zaman 4 yaşı varmış. Meşənin ortasında, qarın içində, tək, tənha. Mənim yadıma düşür, uşaqlıq vaxtı biz ancaq kənddən, elə bir kələ, Xocalı faciəsi olmamışdan qabaq. Kənddə o vaxtı elə bir arada qızışma vardı, onlar bizim kəndə atırdı. Elə bil onlar gəlb elə atdıqlı mərmilər bizim həyətə, qolumların həyətinə düşürdü deyə. Ona görə də mənim böyük qardaşlarım həmin o mərmilərdən yığıb elə bir ki, bizə kran düzəldirdi, nə bilim, ev düzəldirdi. Badvalda biz ancaq elə oynadığımız yana elə bir ki, güllələr idi, güllə mərmilər, bir də 4 gün taxtalar idi. Üstüzə belə patronlar elə ki, BMP-lərin, tankların, mərmilərin kilizlərini götürdük, belə üstüzə 4 tərəfdən qoyub, üstünə taxta qoyub, belə üstüzə üzərin, mənim qardaşımıza böyük binalar düzəldirdi ondan. Bizim ancaq oyuncaqlarımız güllələr olmuşdu. Uşaq edək deyə, biz bilmirdik ki, bu mərmilər abi ki, gəldi, nə baxsa bizim elə özümüzü kirar öldürəcək, biz bilmirdik ki, bu insan öldürə bilir, yəni insan öldürmək üçün bu mərmilər. Biz ancaq ona elə oyuncaq kimi baxırdıq həmin o mərmilərə. Meşədə tək qalan Mamed, həqiqətən mən fikirləşirdim ki, yəni elə bir an idi ki, mən çox pis vəziyyətdə idim. Niyə valideynlərim mənə atıb gedibdi, valideynlərim haradadır,
Mən niyə buradayım, niyə meşədəyəm, bu nə səsdir, nə güldür? Qışqırıb ağlayır, valideynlərini köməyə çağırır. Valideynlərini qınamağa başlayır ki, niyə onu burada tək qoyublar? Mehdi o gündən bu yana qışa, xüsusilə də fevral ayına nifrət edir. Güllə səslənəm, amma səs ki, yandırır. Bu nə işıqladı meşədə, mən haradayım? Və valideynlərimi günahlandırdım. Artıq böyüyəndən sonra mən artıq anladım ki, bu, yəni, mən o fikirləşdiyim şeylər deyilmiş. Burada, yəni, mənim ki, valideynlərimi öldürüblər, valideynlərimi yox uymuş. Valideynlərimi öldürdüklərinə görə mən burada tək qalmışam. Ağlı kəsəndən Mehdi qohum əqrabadan heç nə istəməyib. Anlayıb ki, atası, anası yoxdur. Deyir, o qədər ağladığı anlar olub ki. Hər fevral ayı mənim üçün çox ağır aydır. Mənim üçün haradasa yəni, ən çətin aydır demək olar ki. Fevral ayı mənim yaddaşımda qanlar kimi yazılır. Bu aylar gələndə mən bu ayları haradasa sevmirəm. Yəni, mənim üçün çox təsir və pis təsir bağışlayan aylardır bu aylar mənim üçün. Mehdi o dəhşətli qış gecəsini, dünyanın bitdiyi, həyatın dayandığı anları yenidən yaşamaq istəyir. Mən o günlərə niyə istəyərəm qayıtsın ona görə ki, valideynlərimi görüm, atamı görüm, anamı görüm. Yəni, hər şeyimdən keçərəm o günlərə qayıtmaq üçün, yəni valideynlərimi görmək üçün, anamı görmək üçün, təzdən aləmdən bir yerdə yaşamağım üçün. Ona görə də mən o günlərə təzdən qayıtmaq istəyərəm. Valideynsizliyi mən elə bir ki, nənəmin yanında qalırdım. Nənəmin yanına çıxı gəlir, naftalanda qalanda artıq demək olar ki, orada naftalanda acdıq idi. 5-600 nəfər, 700 nəfər səhər-səhər dururdu, 5-də məsələsini düzülürdü. Bir dənə dükan var idi, qara çörək verdilər. Qara çörəkdə sıxırdın elə bir ki, suyu çıxırdı. Zaman saat 5-dən dururdu, o çörək arxasında dururdu. Bəzən mən olur ki, babamla gəlib uşaq idim, saatlarla dururdum çörək o çəkdimdə. Yəni, acdıq hiss eləyəndə, konkret mənim ən çox valideynsiz hiss eləyən vaxtlarım, yəni, qohumlarımın mənə xətirə dəyən vaxtları. Məsəl üçün, mənim xətirmə dəyəndə mən orada valideynsizliyi mən hiss edirdim ki, valideynsizlik nə demək bir şeydir. Mən hər dəfə o xətirmə dəyəndə mənim gözlərim valideyni axtardı. Ağlayırdım, solurdum, çox belə dəhşətli hisslər keçirirdim. Mənim Xocalıya qayıtsam, ilk dəfə getdiyim yer öz evim olar. Yəni, Badvalda qardaşlarımla oynadığım yerlər olar. Mən, məsəl üçün, mənə maraqlı olar, mənim valideynlərim harada ölübdür, qardaşlarım harada ölübdür, özüm harada tək qalmışam. Haradan məni erməni götürübdür, hara aparıbdır, əsirlikdə harada olmuşam. Oraları iki dəfə gəzərdim mən. Mənim üçün maraqlı olan hələ də onlardır. Mehdi bir ailədən sağ qalan yeganə adamdır. O bir axşamda atasını, anasını, qardaşlarını itirib. Mənim bu valideynlərim yəni meşədə ölüb qaldığına görə hələ də mənim valideynəm yəni qəbri yoxdur. Hallar olur ki, insanda bu insanın başına bir hadisələr gələn moment istəyirsən ki, gəlib kiməsə dərdini danışasan. İnsanlar məsəl üçün uşaqlarımı belə dərdi olanda bəzən görürəm ki, kiməsə gedirlər ölən valideynlərin yanına mı, kimin nədir oradan qardaşının mı, kim üçün kim əzizsə dərdini ona danışmaq istəyir. Təəssüf olsun ki, mənim həyatda valideynlərim meyitləri meşədə qaldığına görə mən bu gün yəni qəbirlər də olmadığına görə mən ancaq elə bir şey gedib qəbir də olsaydı, heç olmasa məsələn mən başımı o qəbir daşına qoyub, mən öz içindəkilərim anama deyə bilərdim, atama deyə bilərdim, qardaşlarıma deyə bilərdim, əgər qəbirlər olsaydı, onlarla xəyallarımda, ümidlərimdə danışıram ancaq.
Mehdi deyir ki, indi tək yaşayır. Evə gecə saat 3-də gəlsə belə, onu axtaran yoxdur. Ona hardasan, niyə bu vaxt evə gəlirsən deyən yoxdur. Bütün bunlara baxmayaraq, Mehdinin gələcəyə böyük ümidləri var. Mən də ailə həyatı qurmaq istəyirəm və gələcəkdə uşaqlarıma elə bir ki, valideynlərimin adını qoymaq istəyirəm. Gələcək haqqında fikirlərim böyükdür, yaxşıdır, pozitivdir. Hazırda polis orqanlarında çalışır. Tək Mehdi deyil, həmin gecə 25 uşaq hər iki valideynini itirib. Anar, Telman oğlu Orucov, Xatirə Telman qızı Orucova, Kübra Telman qızı Orucova, Gülnar Tahir qızı Xəlilova, Həmail Tahir qızı Xəlilova, Vəsilə Vaqif qızı Məhərrəmova, Natiq Vaqif oğlu Məhərrəmov, Vüsalə Vaqif qızı Məhərrəmova, Namiq Vaqif oğlu Məhərrəmov, Səbinə Vaqif qızı Məhərrəmova, Yaşar Hüseyn oğlu Hüseynov, Ədalət Hüseyn oğlu Hüseynov, Cəmşid Hüseyn oğlu Hüseynov, Murad Tofiq oğlu Hüseynov, Əfsanə Tofiq qızı Hüseynova, Yasəmən Tofiq qızı Hüseynova, Xəzangül Təvəkkül qızı Əmirova, Nigar Təvəkkül qızı Əmirova, Vüsal Təvəkkül oğlu Əmirov, İbrahimov Samir Əlixan oğlu, İbrahimov Sabir Əlixan oğlu, Əzimov Tofiq Həsən Bala oğlu, Əzimova Sevil Həsən Bala qızı, Əzimov Şahin Həsən Bala oğlu. Həmin gecə 25 uşaq bir ömürlük valideyn qayğısından, ata himayəsindən, ana qucağından məhrum oldular. İndi o uşaqların ən kiçiyinin 23 yaşı var. Amma ötən illər ərzində o uşaqlar heç böyümədilər, böyüyə bilmədilər. Elə uşaq olaraq qaldılar. Bu dünyanın bir sakini olaraq hər birinizin, bəlkə də heç adını eşitmədiyiniz Xocalıda, Sovet İmperiyasının caynağından qurtulan Azərbaycanın ucqar bir bölgəsində 1992-ci ilin fevralın 25-dən 26-sına keçən gecə dəhşət saçan soyqırımından məlumatınız olsun. Bu, Ermənistanın törətdiyi Xocalı soyqırımıdır. 1992-ci il. Fevralın 25-dən 26-sına keçən gecə Ermənistan Silahlı Qüvvələri tərəfindən Rusiyanın 366-cı motatıcı alayının iştirakı ilə Xocalı şəhəri işğal edilib. Bir gecənin içində yer üzündən silinən şəhəri tərk edən Xocalı sakinlərindən 613-ü düşmən gülləsinə tuş gəlib qətliamın qurbanı oldu. Bu soyqırım nəticəsində 63-ü uşaq, 106-sı qadın, 70-i qoca və qarı olmaqla 8 ailə tamamilə məhv edildi, 25 uşaq hər iki valideynini, 130 uşaq valideynlərindən birini itirdi. Düşmən gülləsinə tuş gəlib yaralanan 487 nəfərdən 76-sı uşaq idi. 1275 Xocalılı əsir, 150 Xocalılı itkin düşdü. İndiki dünyamıza belə qanlar, faciələr lazım deyil. Biz bilirik ki, indi dünyanın çox yerində qanlar axıdılır. Uşaqlar işgəncələrə məruz qalır, qətl edilir. Bu məsələdə sən də, mən də, hamımız günahkarıq. Bu dünyanın bir sakini olaraq, sən bu nahaq qanların axmaması, uşaqların qətl edilməməsi üçün nə etmisən? Haqq səsini, etiraz səsini qaldırmısanmı? Xocalıya
ədalət istəmisənmi? İndi söz sənindir. Azərbaycanın Ermənistan tərəfindən işğal edilmiş torpaqları işğaldan qurtulsun. Azərbaycanın da, azərbaycanlıların da, bütün sivil dünya insanının da istəyi bu.